Rusya Prezidenti Vladimir Putin, Ermənistanın ex-prezidenti Robert Köçəryana təbrik məktubu göndərib. Bu barədə məlumatı Köçəryanın mətbuat xidməti yayıb. Məlumata görə, məktubda Putin Köçəryanı Yeni İl və Milad Bayramı münasibəti ilə təbrik edib. Qeyd edək ki, dünən Ermənistanın baş nazir əvəzi Nikol Paşinyan Moskvaya səfər edib. Səfər zamanı o, Rusiya Prezidenti Vladimir Putin ilə görüşüb. Köçəryan dekabrın 7-sində İrəvanda həbs edilib. O, konstitusion nizamı dəyişməkdə ittiham edilib.